Neftçala rayonunun bəli bir sıra yaşayış məntəqələrinin əhalisi uzun illərdir ki, zavodun kanal vasitəsilə tullantı sularını axıdılmasından əziyyət çəkir. Bununla bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət olunsa da, onları qane edən cavab almadıqlarını deyirlər. Ardını sujetdən izləyək. Neftçalada zavoddan buraxılan tullantı sulardan daha çox rayonun Mirqurbanlı və Yeni Qışlaq kəndlərinin əhalisi əziyyət çəkir. Tullantı sularının töküldüyü kanal hələ 40 il əvvəl yod brom zavodunun fəaliyyətə başlaması ilə qazılıb və 4 kilometrdən artıq uzunluğa malikdir. Sakinlərin dediyinə görə tullantı suları birbaşa Min-Muğan kanalına axıdılır və bu da ətraf üçün ciddi təhlükə mənbəyinə çevrilib. Sakinlər bildirirlər ki, uzun illərdir vəziyyət dəyişmədiyindən torpaqlar eroziyaya uğrayıb, ərazidə səhralaşma genişlənib. Bir qədər külək də əsən kimi torpaq yod tozları ilə örtülür və bu tozlar bitkiləri məhv edir. Digər tərəfdən kollektora buraxılan suyun tərkibi barədə də dəqiq məlumat yoxdur. Bu isə suda yaşayan canlılara, xüsusilə də balıqlara mənfi təsir göstərir. Kəndin içində yaşayan insanam, yəni indi gündə cəmaatla bir yerdir. Su tökülür, ora axır çıxır gedir dəyizə. Buradan da mən 30 ildir, bəlkə bir 35 ildir mən buradan balıq tuturam. Neçə illərdə elə bu kanal ilə buraxıb gözümüz açıb biz muy görmüş. Yəni köhnə zavod, təzə zavod muy görmüş. Yəni ki bu bizə zərər vurur, biz balıq tutan birik. Baxın hər tərəf şoranlıqdır. Bu gördüyünüz bu su, yəni özünüz görürsünüz də qıpqırmızıdır. Bu su birbaşa gedib Xəzər dənizinə axır. Kanallar kanaldan Xəzər dənizinə axır. Bu birinci növbədə ekologiyamızın, yəni balığımızın, Ekologiya Təbii Sərvətlər Nazirliyi bunu yəqin ki görür. Yəni, görmürlərsə xahiş edilmişsini çəkin göstərib. Həm balıqları zəhərləyir, həm bu torpaqlarımızı görürsünüz, şoranlaşma gedir. Bu su nə qədər yeri əhatə edir. Şoranlaşma, malqaramızın, heyvanlarımızı otarmağa yerimiz yoxdur. Zavoddan isə müraciətimizə cavab olaraq bildirildi ki, kanala axıdılan tullantı suları nəzarət altındadır. Bizim axıtdığımız su Ekologiya Nazirliyinin monitoring qrupu tərəfindən nəzarətdədir. Onlar daimi hər kvartalda gəlib analizlər götürülür, yoxlanılır və analizlərin cavabı həmişə qənaət bəxş olub. Onlar buraxıla bilən həddədir. Bizə heç bir izahatlar tutulmayıb ki, bu su zəhərlidir. Kanalımızın 800 metrəsi bağlı boru ilə ötürülür, qalan hissəsi kanalla gedir. İndi bizim müəyyən planlarımız var, perspektiv planda və açıq kanalları da boru ilə əvəz etməyi planımız var. Ancaq Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirildi ki, məsələ onların yox, Dövlət Su Ehtiyatları Agentliyinin səlahiyyətindədir. Həmin qurumdan isə deyildi ki, sözügedən müəssisədə inzibati araşdırma başlayıb. Araşdırma tamamlandıqdan sonra ictimaiyyətə əlavə məlumat veriləcək.